Əziz müəmminlər, Allah təala rəhmətlə və taala yenə də növbəti dəfə bizə nəsib elədi. Müqəddəs məkamda, Allahın evində sizlərlə birgə cemaat namazı qıldıq. Allah qəbul eləsin. Allah təbərək və təala bizim bu kiçik əməllərimizi böyük əməllər cəzəsində qəbul eləsin. Amin. Hz. İmam Hasan əs-Səddəq əleyhissalam buyurur: "Xislatan leysə fawqa huma şeyun." Kiçiklə nə xüsusiyyət var ki, ondan Üstüm o 2 dənədən üstün bir şey yoxdur. Birincisi el-imanu billah. Birincisi Allah təbarək və təala-ya iman gətirmək və ikincisi naf'ul ixvan. Naf'ul ixvan yəni qardaşlara fayda vermək. Yəni həzrət peyğəmbərimizdən tövsiyə var, hədis var bu barədə ki, həzrət peyğəmbərimiz buyurur ki, insanlara qarşı, yəni fayda verməyən məndən uzaqdır. Məndən uzaq düşüb o insan. Yəni ən azı bu da həzrət Peyğəmbərimizdən də hədis ki, həzrət Peyğəmbərimiz buyurur ki, hətta bir ağac parçasını yoldan götürməklə də insan nə ilə məldir? Ən azı bir ağac parçasını yoldan götürməklə də, ciyanit, məndən sonra gələnlərin ayağına toxunmasın deyə xəzər verməsin deyə insan nə ilə məldir? İnsanlara nə ilə məldir? xidmət etməlidir. Bu çox dəyərli bir şeydir, faydalı bir şeydir. Yəni təkcə mən namaz qılıram, oruç tuturam, ibadət ehliyəm, möminəm, bunlar da məni kifayət edir. Da bundan başqa mənim məsələn belə deyək, nəyə lazımdır? İnsan ehtiyatsız olmaq bu bəyənilmir. Allah təbarək və təalanın da razı salan şeylərdən biridir. Bu, bu insanlara xidmət etmək hərə öz bacarığında. Öncə insanlara xidmətdən söz düşmüşkən Həkcə elə bu söz pullulara imkanlara şamil olmur. Hamıya da ocaq fikirləşməsin ki, pulu var, pulu ilə xidmət eləsin. Yox, elə deyil. Hərə öz bacarığında, kimin nəyə bacarığı, imkanı çatırsa, nə ilə məhləli, insanlara öz xidmətini əsircəm əməlidir. Əgər özünü mömin sayırsa bir insan, İslam mümsəliman sayırsa bir insan, ondan sonra peyğəmbər və əhləbeyt davamçısı sayırsa bir insan nə ilə məhləli? insanlara xidmətini əsirgəməməlidir. Ən kiçik belə əməllərdə, ən böyük əməllərdə belə nə ilə məəlidir? Həmişə çalışmalıdır ki, insanlara faydalı olsun və insanlara fayda versin və bu yolla da insanlara xidmət etsin. Bir dəyə də söz inşallah Həzrət Musa peyğəmbər bilirsiniz ki, ulul azm peyğəmbərlərindəndir. Allah yanında çox məqamı ali olan bir peyğəmbərlərimizdəndir. Həzrət Musa peyğəmbər bir gün Allahla münacat eləyəndə Allahla münacat eləyəndə Dedim ilahi. Bir şey soruşmaq istəyirəm səndən. Bir sual eləmək istəyirəm səndən. Və nə soruşacağımıdır? Nə soruşacağımı da bilirəm ki, sən bilirsən. İstəyirəm yenə də soruşum səndən ki, görüm mən bu sualı səndən soruşum ya soruşmayım. Allah Teala və Taala'dan nida gəldi ki, "Ya Musa, soruş." Hz. Musa sual elədi Pərverdarə aləmdən ki, "İlahi, Mawtəs nədir rəbbik. Pervədicara əgər sən özün bəndə olsaydın öz Rəbbivün razılığı üçün nə eləyərdin? Bu gözəl sualdır. Məsələn, görüm namazımı çox qılardın, oruzumu çox tutardın, hansı əməli çox eləyərdin? Ilə, Allah təbarəy və təaladan nida gəldi Həzrət Musaya, Həzrət Musaya ki, Ya Musa, in kun tu'bden khadamtul ibadə. Ya Musa Əgər mən bəndə olsaydım Allahın razılığını qazanmaq üçün bəndələrə xidmət edərdim. Baxın, bu Allah təbarək və təala'nın sözüdür ki, Allah təbarək və təala da bizlərdən nə istəyib? İstəyib ki, bizlər nə edək? Cəmiyyətdə yaşayırıqsa bir-birimizə xidmət edəyək və ömrümüzü belə keçirdək. İnsanlara xidmətlə keçirdək. Allah təbarək və təala bizləri İnşallah ki insanlara, cəmiyyətə xidmət eləməyə də müvəffəq eləsin. Allah təbərək və təala bu kiçik əməllərimizi bizlərdən böyük əməllər zərqəsində qəbul eləsin. Amin. Peyğəmbər və Əl-Peyğəmbər cəm halına səlavat zikr elə. Allahumma salli ala Muhammadin və alihi